Sizə və özümə ilahi nemət olan təqvanı tövsiyə edirəm. Allah Teala bizləri, sizləri təqvallardan qərar versin inşallah. Amin. Allah Teala bu rəhmət, bərəkət, məğfirət dolu cümə günün hamımıza mübarək eləsin inşallah. Və ay Rəcəb ayıdır, mübarək aydır. Günümüz cümə günüdür, mübarək gündür. Allah Teala həm bu ayı, həm bu günü, cümə günümüzü bizə mübarək eləsin inşallah. Rəcəb ayı olmaqla bərabər, cümə günü olmaqla bərabər, həm də bugün, sabah, birisi gün, artıq inanclı insanlar bilirlər, namaz qılanlarımız, oruçlanlarımız bilirlər. Bu günlər bizim üçün çox böyük, əzəmətli bir gündür, mübarək bir gündür. Mövlay Müttəqiyan, Əmir Əl-Müminin, Əli Əleyhisselamın mövlud günüdür, doğum günüdür. O gün münasibəti ilə də hamınızı təbrik edirəm. Allah o günü də bizə mübarək eləsin inşallah. Amma xütbəmizə başlamamışdan öncə mən elə ilk xütbəmi bir neçə cümlə ilə inşallah tamamlayacağım. Əsas diqqətimizi, məsələni bizim keçən həftə bilirsiniz, İranda baş verən hadisə ilə bağlı bizim o Tehranda səfirlikdə həm vətənimizin qətlə yetirilməsi və şəhid olması və orada bir vətəndaşımızın da qazi olması bu hər bir Azərbaycanlını narahat edən bir məsələdir. Biz inanclı insan olaraq, ruhani olaraq hamımız buna narahatıq. Terrorçu harada olursa olsun, kim olursa olsun fərqi yoxdur. Biz Qur'an-ı Kerim'den hər dəfə ayələr misal gətiririk ki, bir yerdə bir insan haqsız yerə öldürülürsə, bir yerdə haqsız yerə öldürülən insan demək bütün bəşəriyyətin ölümü deməkdir. Əgər bir insana həyat verilirsə, bütün insanlığa həyat vermək deməkdir. Və bugün də biz bir Azərbaycanlı olaraq bilirsiniz ki, səfirliklər və yaxud konsulluqlar bir ölkənin nümayəndəsi əgər oradadırsa, o artıq o səfirlik, o konsul, o ölkənin, o vətənin torpağıdır. Elə bil, ora bizim torpağımızdır. Amma çox təəssüflər olsun ki, bugün biz bu hadisələri görürük, eşidirik. Bunlar qaçılmazdır, danılmazdır. Əlbəttə biz istəməzdik bu hadisələr olsun, dualar edirik. İstəyirik ki, hər dəfə biz cümə günü, siz baxın, dünyanın hər bir yerində olursa, insan öldürülürsə, fərq eləmir dinindən, dilindən asılı olmayaraq, rəngindən, irqindən asılı olmayaraq, biz möminləri narahat edir, inanclı insanları narahat edir. Niyə insanlar haqsız yer öldürülməlidir? Niyə uşaqlar qətlə yetirilməlidir? Niyə şəhərlər dağıdılmalıdır, viran olmalıdır? Görmüşsünüz də Ağdam, o biri rayonlar, o biri şəhərləri. Niyə bunlar dağıdılmalıdır və nəyə görə, səbəb nədir? Bax, bu işlər əlbəttə ki, hər bir inanclı insanı narahat eləməlidir. Və o ya öz dili ilə, ya əməli ilə, əgər bunların heç birini eləmirsə, içərdən etiraz eləməlidir. Mən hər dəfə deyirəm, əgər bizim vətənimiz olmasa, bizim azadlığımız olmasa, bizim dövlətçiliyimiz olmasa, bizim nə məscidimiz olacaq, nə namaz qılan yerimiz olacaq, nə ibadət edən yerimiz olacaq, nə atamızı, anamızı dəfn edəcək bir torpağımız olacaq, olmayacaq. Biz yerə bunu qoruyaq, nəyin bahasına olursa olsun. Və inşallah Allahdan o şəhidimizə rəhmət diləyirik. Mən özüm də gedib onun məclisində iştirak eləmişəm. O qazimiz ki, orada qəhrəmanlıq edib, o şəhidimiz qədər o qazimizin də qəhrəmanlığı onda idi ki, əgər o silahlı baskın edən, o terrorçu, əgər orada girsəydi, o səfirlikdə olan bütün işçiləri qətlə yetirərdi. İndi səbəb nədir, məqsəd nədir, bizim işimiz ona deyir ki, bizim işimiz budur ki, bizim bir həm vətənimiz, o mənim qardaşım da ola bilər, sənin də qardaşın ola bilər, bir Azərbaycanlı oğlu orada elə haqsız yerə, amansızcasına qətli etdirilib, o şəhadətə yetişib, digəri isə yaralanıb, qazi olub. Allah şəhidimizə rəhmət eləsin, Allah Teala qazimizə də şəfa versin inşallah. Şəhidimizin ruhunun şadlığına və qazimizin şəfa tapmasına Muhammed Ali Muhammedə sələvat edəyələm. İnşallah elə mən istəyirəm, elə sizdi, bizdi, elə xütbəmin bu yerində xütbəmi həm o şəhidimizin ruhuna dua ilə və şəhidlərimizin ruhuna dua ilə bir fatihə verək. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil aləmin. Allahumma ğfirhu və həşruhu və la tuəzibhu. Şəhidimizin, şəhidlərimizin ruhları şad. El-Fatihə mə sələvat. Salli ələ Muhammed və Ali.
Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Errahmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu iyyâke nesta'in. Dinen sıratel müstakim sıratel lezîne en'amte aleyhim. Gayril mağdûbi aleyhim veleddâllin. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad. Allahu samad. Lem yelid ve lem yulad ve lem yekun lehu kufuvan ahad. Babamız diye Allah rahmet eylesin. Allah yakınlarına, ezlerine sabrı cemil nesip eylesin. Ve biz bugün mevludunu qeyd etmek istediğimiz, qeyd etdiyimiz, danışdığımız kahramanımız, fatihimiz, şücaatimiz, sabirlimiz, alimimiz, rahimli, mehriban, İslamı ilk kabul eden, Peygamberin sallallahu aleyhi ve sellemin dizleri üstüne terbiye alan 11 imamın atası, Peygamberin ailesinde büyüyen Hanım Fatime-i Zehra sallallahu aleyhi ve sellem hayat yoldaşı, ömür gün yoldaşı sadalamak olar ve şehid İmam Ali aleyhisselamın mevlud günüdür. Bereketli bir gündür, rahmet dolu bir gündür. Recep ayı niye deyirlər vilayet ayıdır? Ona göre deyirlər ki vilayet ayıdır. Bu vilayet edində Mevla-i Müttəqiyyən Emir el-Mu'minin aleyhisselam dünyaya gəlib. Mevla-i Müttəqiyyən biz ona müraciət edirik. Yəni müttəqilərin mövlası, ağası. Yəni kim o mövla sözünü necə yazır, yozur? İxtiyar sahibidir. Yəni kimlər aleyhisselamı özü üçün mövla bilirlər? Deyir müttəqilər, təqvalı insanlar. Və yaxud deyirik Əmir el-Mu'minin. Kimlər onu Əmir el-Mu'minin bilir? O şəxslər ki mömündürlər, onlar özlərinə əmri kim bilər? İmam Əli aleyhisselam. Əliyyən Vəliyullah. Allahın vəlisi. Əliyyən Höccətullah. Allahın höcəti. Əli aleyhisselam bütün bu xoş əxlaqlı sifətlərdə özünü təcəllü edibdir. Ve biz Recep ayı daxil olanda sizlerle danışmıştık ki bu ay hem de ona göre bereketli ki dedim bu ayda imamımız Hazreti Ali Aleyhisselam'ın mevludu bu aya düşür. Ümumiyyətlə Hazreti Ali Aleyhisselam hakkında her defa danışanda bazen biz tekrarlara yol veririk olur. Ümumiyyətlə dində danışanda o ustadlardan birine dediler ki getirdiler onu təmtaraqla bir yere moizə eləməyə. O da gördü orada 2-3 tane ruhani var. Elə ruhaniler de danışandılar. Buna dediler sen de söhbət elə. Yeni bir söhbət elə. Dedi yeni söhbət ne eləyim? Yeni din gəlməyib. Yeni kitab nazil olmayıb. Yeni peyğəmbər gəlməyib ki mən yeni nəsə edim. Mənim danışdıqlarım ne olacaq? Təkrar olacaq. Əli aleyhisselam o şəxsdir ki din alimleri yazırlar ki onun haqqında təqribən 300'dən çox ayet Kur'an-ı Kerim'də vardır. Mən xütbəmin əvvəlində dedim ya eyyuhallazina amenu. Ya eyyuhallazina amenu ayəsini bir çox təfsir alimləri deyirlər ki, Hazreti Aleyhisselamın şəhrinə nazil olubdur. Əli aleyhisselam o şəxsdir ki, o varlıqdır ki, tarixdə Kəbə evində dünyaya gəlmək dəyəri, neməti bu bir Hazreti Aleyhisselama nəsib olubdur. Çox vaxt bəzən biz Hazreti Ali Salam haqqında danışanda, ya əymələr haqqında, Əhl-i Beyt haqqında danışanda, bizə deyirlər, siz niyə Allahdan danışmışsınız, Peyğəmbərdən danışmışsınız? Elə İmam Əlidən, əymədən Quran danışıb, Peyğəmbər danışıb, Allah danışıb, biz də onları sizə deyirik. Əlidən niyə danışılır? Əli bəşərdir. Bizim kimi, sizin kimi. Yəni o Peyğəmbər deyil. Bir bəşərdir ki, bir məqama çatdı, bir ucalığa, bir zirvəyə çatdı, onu heç kəslə müqayisə eləmək mümkün deyil. Bəzən deyirlər siz onu Peyğəmbərdən üstün tutursunuz. Biz tutmuruq. Bunun Hazreti Ali Salam elə bir həyat yaşayıb ki, elə anları var ki, bəzən Peyğəmbərlərlə müqayisə etdiyi də görürsən ki, Əli Aleyhisselam orada üstünlüyü təşkil edir. O üstünlük bir məqamdadır. Bütün məqamlarda deyir ki, əlbəttə ki, Peyğəmbər Peyğəmbərdir, imam imamdır. Mən indi dedim Kəbə evində dünyaya gəlməsi, heç bir Peyğəmbər Kəbə evində dünyaya gəlməyib. Peyğəmbər idilər də, düzdürmü? Amma Əli aleyhisselam Kəbədə dünyaya gəlib. Bu nöqtəyi nəzərdən, mövlud nöqtəyi nəzərdən, dünyaya gəlmə nöqtəyi nəzərindən Əli aleyhisselam üstünlüyü təşkil edir.
Bu üstünlüğü, biz bunu deyəndə o demək deyil ki, Əleyhisselam peyğəmbərlərdən həmişə hər yerdə yuxarıdır. Yox, mövlud nöqtəyi nəzərdən, dünyaya gəlməsi nöqtəyi nəzərdən, bizim elə bir ikinci məqam yoxdur ki, bir görsədə ki, hansısa peyğəmbər. İsa Aleyhisselam haqqında deyirlər ki, onun anası onu istədi ki, Beytül Müqəddəsdə dünyaya gətirsin. Amma deyib, buyururlar ki, nədir? Yazıblar ki, bura doğum yeri deyil, oradan çıx Beytül Müqəddəsdə. Amma Hz. Əleyhisselamın anası haqqında bunu bütün məzhəb alimləri, din alimləri bunu qəbul ediblər. Kəbə evində dünyaya gələn ilk və son. Ondan sonra bəşər tarixində ikinci bir şəxs dünyaya gəlir. Əleyhisselam o şəxsdir ki, Peyğəmbərin dizləri üstə tərbiyə alıb. Bizim bir çox peyğəmbərlərimiz peyğəmbər olublar. O peyğəmbərlər ki, peyğəmbərlərin dizləri üstə tərbiyə alıblar. Məsələn, Adəmin oğlu öz atasının diz üstə tərbiyə alıb. Deyək, Həzrəti Yaqubun oğlu Yusif öz atasının diz üstə. Bu görürsən barmaqla sayılası peyğəmbər. Amma digər peyğəmbərlər peyğəmbər diz üstə tərbiyə almayıblar. Həzrət Əleyhisselam peyğəmbər deyil, amma peyğəmbərin diz üstə tərbiyə alıb. Evində tərbiyə alıb. Onun danışığını götürüb, onun hərəkətini, onun davranışını, Həzrət Rəsulullah nə yol tutmuşsa, Əleyhisselam da o yoldan gedirdi. Bu bir üstünlük idi. Və Həzrət Əleyhisselam o şəxsdir ki, İslamı ilk qəbul edib. Biz bunu ilk qəbul edib deyəndə bəziləri deyirlər ki, bəs Peyğəmbər, bəs Xədicə-i Kübra salamlayıha. Biz demirik ki, Peyğəmbərdən Xədicə-i Kübra salamlayıha-dan qabaq alıb. Əlbəttə ki, Peyğəmbər Rəsulda din İslamı gətirəndə, peyğəmbərliyə məbus olandan sonra ilk iman gətirən Xədicə-i Kübra salamlayıha idi. Həzrət Əleyhisselamın yaşı az idi, bu bir başqa məsələdir. Amma ilk İslamı qəbul edən Xədicə-i Kübra salamlayıha-dan sonra kişilərdən Həzrət Əleyhisselam idi. Sonradan çoxları İslamı qəbullədi. Burada bir məqam da var ki, Əleyhisselam digərlərindən, yəni digər iman gətirənlərdən fərqli olaraq Həzrət Əleyhisselam bütə, daşa, digər dində, digər əqidədə olmayıb. Birbaşa, ərəblər deyir, mübaşirətən İslam dinində olub. Bu dəyər heç birində yoxdur. Siz baxsanız, səhabələrlə əgər onu müqayisə eləmək istəsək, xəlifələrlə müqayisə eləmək istəsək, bu yoxdur. Yəni, yeganə şəxs həm səhabələrin içində, həm xəlifələrin içində Əleyhisselamdır ki, İslam dinini qəbul edib ilk. Və elə qəbul elədi ilk dində İslam olub sonuna kimi. Bu bir məqam. Əleyhisselam bütün hallarda, bütün döyüşlərdə, bütün gənclərdə, savaşlarda Həzrət Rəsulullahın yanında olub və o döyüşlərdəki Əleyhisselam olub, İslam o döyüşlərdə qələbə qazanıbdır. Əleyhisselam o şəxs olubdur ki, Peyğəmbərin yatağında yatıb. Həzrət Rəsulullah Məkkədən Mədinəyə hicrət eləmək istəyir. Eşitmişsiniz, bilirsiniz. Yatağında kimsə yatmalıdır. İstəyirlər Həzrət Rəsulullahı qətlə yetirsinlər, öldürsünlər. Məkkə müşrikləri, kafirləri, o qəbilə başçıları ona sui-qəsd hazırlayırlar. Həmən gecə ki, Həzrət Rəsulullahı qətlə yetirəcəkdilər, onun yatağında o ölümü qəbul edən şəxs, yeganə şəxs Həzrət Əleyhisselam olubdur. Həzrət Əleyhisselam o şəxs olubdur ki, Kəbədə dedi, dünyaya gəlib, o Kəbənin bütlərini sındıran şəxs Həzrət Əleyhisselam olub. Özü tarixdə yazıb da ki, Kəbənin bütlərini Həzrət Əleyhisselam necə sındırır? Mübarək ayaqlarını qoyur, mübarək Peyğəmbərin mübarək sininə hündür olur da, əli çatmır. Kəbə bütlərini elə sındırır. Həzrət Rəsulullahın sinində. Bu məqam Həzrət Əleyhisselama nəsib olubdur. Biz bunu özümüzdən nəyəsə uydursaq, danışsaq, əlbəttə ki, bu bizə günah olar. Biz olan bir şey deyirik. Bunu deməklə heç də digərlərini aşağılamaq istəmirik. Bu Əleyhisselamın məqamıdır, Allah Taala'nın ona verdiyi dəyərdir. Onun özü insan olaraq, bəşər olaraq qazandığı bir dəyərdir. Əleyhisselam o şəxsdir ki, Həzrət Rəsulullah buyurur ki, "Mən kuntum mövlahu fə hazə əliyum mövla." Məni kim özünə dost bilirsə, özünə rəhbər bilirsə, özünə ağa bilirsə, indi bu sözü nəcür qəbul etsə eləyin. Məni necə qəbul edirsə, məndən sonra o şəxs Əlidir. Bunu yalnız və yalnız İmam Əleyhisselam haqqında danışıbdır. Ənə mədinətul ilm, Əliyun babuha. Mən elmin şəhəriyəm, Əli onun qapısıdır. İkinci elə bir insan tapa bilməz ki, Həzrət Rəsulullah onun haqqında bu hədisi demişdir. Bayaq döyüşlərdən danışdıq. La fəta illə Əli, la seyfə illə Zülfüqar. Əli kimi cavan, mərd, qoçaq, qəhrəman, şücaatli bir cavanımız, gəncimiz yoxdur.
qəhrəmanımız yoxdur və Zülfüqar kimi qılınc yoxdur. Bu sözdə Hz. Rəsulullah sallallahu aleyhi ve sellem yalnız və yalnız İmam Əli aleyhissalamın şəni haqqında buyurubdur. Onun haqqında buyurulub bu hədislər. Əli aleyhissalamın mövludunu keçirtmək elə peyğəmbərlərin mövludunu keçirtməkdir. Əli aleyhissalamın mövludunu keçirtmək məsumların mövludunu keçirtməkdir. Əli aleyhissalamın mövludunu keçirtmək Qurana verilən dəyərdir, qiymətdir. Çünki tədbirimiz Qurandan başlayır, Quran ayələrindən başlayır, dua ilə başlayır, hədislərlə başlayır və biz Əli aleyhissalam haqqında, hər hansı bir məsum haqqında danışanda Allahın mələkləri o məclislərdə iştirak edirlər və o məclislərin təşkili zaman-zaman əgər evlərdə olubsa, otaqlarda olubsa, gizlin olubsa, şükür Allah ki, bugün biz bunu məclislərdə edirik. Bu da Allahın bir nemətidir. Allah bu neməti bizə çox görməsin inşallah. Bir hədis Hz. Əli salam ilə Peyğəmbər Rəsulü Xuda ki, buyurur ki, mənlə Əli haqqında, yəni Hz. Rəsulullah ilə Əli haqqında Abdullah İbni Abbas qalə. Abdullah İbni Abbas deyir, Səmətu Rəsulullah, Allah Rəsulundan işitdim. Yəqul, Hz. Rəsulullah buyurur, Ətənillahu təbarək və təala xəmsən və ət əliyyən xəmsən. Beş şey Allah Teala mənə ət edib, beş şeydə Allah Teala İmam Əliyə ət edib. Buyururlar ki, nədir o beş şey Allahın Rəsulu? Hz. Rəsulullah buyurur ki, Ətani cəvami əli kəlimi və ətə əliyyən cəvami əli ilm. Allah Teala mənə bütün geniş mənalı kəlmələri bəxş edib, ətə edibdir. Əliyə isə bütün elmləri ətə edibdir. Və cəaləni nəbiyyən və cəaləhu vəsiyyən. Məni nəbi qərar verib, peyğəmbər qərar verib, əlini isə vəsi qərar verib. Yəni, imam, xəlifə, mövla qərar verib. Ətanil qavtara və ətahu səlsəbil. Biz dedik ki, Rəcəb Beşdə bir çayın, bir arxın adıdır. Necə Kövsər üçün deyirik ki, cənnətdə beşdə bir çayın adıdır. Hz. Rəsulullah buyurur ki, Ətanil Kavsar, Allah Teala mənə Kövsəri ətə edibdir. Əliyə isə Səlsəbili ətə edibdir. Səlsəbil də bir çayın adıdır cənnətdə beşdə. Mənə Kövsəri ətə edibdir, Əliyə Səlsəbili. Və Ətanil Vəhyə və Ətahul İlham. Mənə vəhyi veribdir. Vəhy verir, vəhy göndərir, amma Əli aleyhissalama ilham göndərir. Və əsərə bi iləyhi və fətəhə ləhu əvvəbə səmai və l-hücubə hətta nəzərə ilə ma nəzərtu iləyhi. Allah Teala məni göy aləmində seyr etdirdi, ona isə göylərin qapılarını, hicablarını kənara çəkdi. Mən gördüklərimi o da gördü. Bu, Hz. Rəsulullahın, Əli aleyhissalamın şəninə dedi ki, nazil olan Quran ayələri bir şəxs diqqət eləsə, biz hədisimizdə demiş ki, Allah Rəsulü buyur ki, mən özümdən sonra iki ağır əmanət qoyuram. Biri mənim kitabım, biri əhl-i beytim. Bəziləri deyilə ki, biri kitabım, biri mənim sünnətim. Sünnət nədir? Peyğəmbər Rəsulü Xuda nə edibsə, nə deyibsə, onu əməl etib, onu qorumaq. Hz. Rəsulullah buyurub ki, bu mənim vəlimdir, Allah buyurub, bu mənim vəsimdir, mənə tabi olanlar ona tabi olsunlar. Bu oldu sünnət. Əgər əhl-i beyt desək, Allah da Quranda buyurur ki, mən əhl-i beyti bütün çirkinliklərdən, pisliklərdən uzaq etdim. Bu iki dənə əmanəti qoruyun, saxlayın. Tanınmış səhabə alimlərdən İbni Abbas, ona Hibrul Ümmə adını almış, ümmətin alimi adı verilmiş. Deyir ki, Hz. Əli aleyhissalam haqqında təqribən 300-dən çox ayə vardır. İbni Abbasın bu sözü Cəlaləddin Suyuti böyük alim olubdur. Xətib Bəğdadi böyük alim olubdur. Əllama İbni Həcər Məkki. Bunlar hamısı deyirlər ki, Hz. Əli aleyhissalam haqqında İbni Abbasın dedikləri həqiqətdir. İbni Abbas yazır o yerdə ki, iman gətirmək və salih əməl etmək var. Bu ayələr hamısı ilk olaraq
İmam Əleyhissalam'a aiddir. Yani o yerde buyurur ki, وَالَّذِينَ آمَنُوا وَاَمِلُوا الصَّالِحَاتِ O şəxslər ki iman gətiriblər və salih əməl ediblər. Bu iman gətirməyin və salih əməl etməyin ilk ünvanı İmam Əlidir. Biz demirik, digərləri iman gətirməyiblər, digərləri salih əməl etməyiblər. Onlar da iman gətiriblər, salih əməl ediblər. Amma ilk kimə şamildir? İmam Əleyhissalam haqqında. Bəzi ayələr vardır ki, birbaşa sırf Əleyhissalamın özünə aiddir. Bəzi ayələr var ki, Əleyhissalamdan Əhl-i Beytə aiddir. Bəzi ayələr var ki, Əleyhissalamdan səhabələrə aiddir. Bəzi ayələr var ki, Əleyhissalamdan insanlara aiddir. Yəni biz bu ayələri əgər istəsək oturaq, bunun üçün kifayət qədər saat vaxt lazımdır bunlardan istifadə edək. Və Həzrəti Əleyhissalamın adını demək, zikr etmək. Necə ki Allahı zikr etmək, Peyğəmbər Rəsulü Xudanı zikr etmək, Qur'anı oxumaq savabdırsa, biz Qur'an oxuyanda nə deyirik? Deyir, hər kəs Qur'anın yazısına baxsa, hər kəs Qur'anı oxusa, hər kəs Qur'anı eşitsə, nə deyir Allah Teala? Ona savab yazacaq. Əməl dəftərinə savab yazar. İndi bir insan demiş idi, oturub Qur'an oxuya bilmir, açır Qur'anı baxır. Deyir ki, Allah Teala ona savab yazar. İndi bir insan Qur'an oxuya bilir. Daha doğrusu bir insan Qur'an oxuya bilmir, digər insan Qur'an oxuyur və sən də eşidirsən. Eşitdiyi və görə sənə savab veriləcək. İndi bir insan həm Qur'anı, həm Qur'ana baxır, həm oxuyur, həm eşidir. Demək, həm baxmağın savabını əldə edir, həm oxumağın, həm eşitməyin. Deyir, Həzrət Əleyhissalam dedi ki, Qur'anla Əhl-i Beyt bir-birindən ayrılmayan iki nemətdirlər, dəyərdilər. Bir insan götürür, Əli sözünü yazır. Deyir, onu yazmaq savabdır. Bir insan Əli sözünə baxır, deyir savabdır. Bir insan Əli sözünü oxuyur, deyir o insana savab yazılır. Bax, Əleyhissalam bizim üçün o qədər böyük dəyərdir. Bəzən biz dədədən, babadan, elə köhnədən, elə biz nə işmişik? Allah, Muhammed, Əli, Fatimə, Həsən, Hüseyin. Biz elə bu şəkildə duamızı etmişik. Bəziləri deyilir ki, siz Allaha şərik qərar verirsiniz. Biz yenidən demək istəyirik ki, Allah Həzrəti Rəsulullahı göndərdi. Elçi, Həzrət Rəsulullahın evində bir qız dünyaya gəldi, xanım Fatimə-i Zəhra salamun aleyha. Xanım Fatimə-i Zəhra salamun aleyha həyat yoldaşı İmam Əleyhissalam, İmam Əleyhissalamla xanım Fatimə-i Zəhra salamun aleyha evində dünyaya gələn İmam Həsən, İmam Hüseyin. İmam Həsən Əleyhissalam, İmam Hüseyin Əleyhissalam, xanım Fatimə-i Zəhra salamun aleyha, İmam Əleyhissalam, Peyğəmbər Rəsulü Xuda hamısı bizi Allaha aparan bir vəsilədir. Bəzi insanlar deyir ki, ehtiyac yoxdur ona. Ehtiyac yoxdur, onda mənə də ehtiyac yoxdur, namaza da ehtiyac yoxdur, elə insan dua eləsin də. Qurana da ehtiyac yoxdur, Peyğəmbərə də ehtiyac yoxdur. Bugün ehtiyac yoxdur deyənlər o qədər çoxalıb. Bir ömür biz elə duamızı bu cür eləmişik, zikrimizi bu cür eləmişik. İndi bir Allahın adı ilə bir ad yanaşı gətirəndə addan adda fərq var. İnsandan insana fərq var. Əgər Allah yanında Peyğəmbər adı zikr olunursa, bunun nəyi şirkdir? Kimdir şirkdir? Allah yanında imam adı, xanım Zəhra adı zikr etmək Hasandan şirk olur. Əksinə insana savab verirlər. Allah Taala bu beş varlığı, bu beş kimsənəni o qədər çox sevib ki, kitablarda da baxarsınız, Qur'an-ı Kerimdə də görərsiniz. Allah Taala Adəm əleyhissalamı xəlq etməmiş, onların nurun xəlq etmişdir. Demişəm bir dəfə, şair nə deyir? Deyir ki, mən gil olanda, yəni torpaq olanda, Əhl-i Beyt gül idi, gülab idi. Yəni mən torpaq olanda, yəni məndən öncə onların nuru yaranıb. Bunu Nizami Gəncəvinin əsərlərində də rast gəlmək olur ki, Allah Teala Həzrəti Adəm əleyhissalamdan neçə min il öncə Əhl-i Beytin nurunu xərq edibdir. Odur Allah Teala bu məktəbi, Əhl-i Beyt məktəbini yaşamağı, yaşatmağı bizə çox görməsin. Bizim Azərbaycanlıların bu torpaqda, bu məmləkətdə, müstəqil Azərbaycanda yaşayan insanların, inancı insanların Əhl-i Beytə sevgisi heç də oradan buradan gəlməyib. Bəlkə də onlar bizdən uğrayıblar. Biz zaman-zaman Əhl-i Beyt üçün məclis də keçirmişik, dua da etmişik, zikr də etmişik. Füzuli, Molla Məhəmməd Füzuli, Allah rəhmət eləsin, ondan tutmuş Şeyx Nizamidən, Molla Vəli Vidadidən, Seyid Əzim Şirvanidən, Mirzə Ələkbər Sabirdən, Xurşudbanı Natəvandan, Racidən, bunlar hamısı böyük ziyalılar olublar, mütəfəkkirlər olublar. Siz fikir verin, onların
Hər birinin adlarının qabağında ya molla sözü olub, ya mirzə sözü olub, ya seyid sözü olubdur. Yəni bunu özlərinə ar bilmirlər. İndi molla sözü, seyid sözü, mirzə sözü biraz dırnaq arası olubdur. Fəxr biliblər o adı özlərinə, o zamanın o dövr insanları. Və onlar, o dahilər, o mütəfəkkirlər, o Azərbaycan xalqının o, belə deyək, mədəniyyətinin, incəsənətinin, ədəbiyyatının baniləri, onlar mərsə janrına da müraciət ediblər, nohə janrına da müraciət ediblər, qəsidə janrına da müraciət ediblər. Sadəcə sonradan zaman-zaman oradan-buradan məhsullar gəldi, bizim o bəzi dini ayinlərimizə müdaxilələr oldu. Bunu etiraf eləmək lazımdır. Amma köhnə, rəhmətə gedən dünyasını dəyişmiş, o ənənəni bizim üçün qoyan insanlar həqiqətən gözəl bir ənənə qoymuşlar. Biz o ənənəni davam etməliyik. O, yenə deyirəm, klassik model ki var, o model bizim üçün Azərbaycanın ən gözəl model idi. Ən gözəl nümunə idi. İndi bugün bəziləri görürsən ki, elə bir işlər görürlər, həqiqətən biz özümüz də görürsən, narahat olur bu işlərdən. O demək deyil ki, elə kim nə iş gördü, mərsi adı ilə, qəsidi adı ilə, noha adı ilə, o düzdür, yox. Biz də ona etiraz edirik. Biz də Qur'anı götürüb başın üstünə qoyan, qəbirstanlıq kitabı edən, oxuyub onun mənasını deməyənə, biz də etiraz edirik. Amma hər dəfə bunu demək lazım deyil ki, belə şov xarakterinə. Hər insan içində bilir ki, o nə cür, yanaşması nə cürdür, düşüncəsi nə cürdür. Allah an verə izzətinə, cəlalına, böyülünə xatir. Allah Teala bizi Əleyhissalamın vilayətindən ayrı salmasın inşallah. Onun davamçıların sayını artıq eyləsin inşallah. Düşmənləri məhfü nabud eyləsin inşallah. Çünki əlini sevən Peyğəmbəri sevib. Peyğəmbəri sevən Allahı sevib. Allahı sevən Peyğəmbəri sevib. Peyğəmbəri sevən Allah, əlini sevir. Yəni bu belədir. Çünki Həzrət Əleyhissalam elə bir varlıqdır ki, bu yolu bizim üçün qoydu və Həzrət Əleyhissalam bayaq söylədim 11 imamın atasıdır. Belə bir dəyər, belə bir məqam ikinci bir şəxsə nasib olmayıb ki, o 11 imam atası olsun. Bu yalnız və yalnız Həzrət Əleyhissalama nəsib olubdur. Allah dünya və axirət bizi İmam Əleyhissalamdan ayrı salmasın inşallah. Həzrət Əleyhissalam elə bir mövqe, elə bir dəyər qoyub ki, elə bir yol qoyub ki, o yolun heç bir şeyə ehtiyacı yoxdur. Biz yol deyəndə deyirik ki, Əli yolu. Əli yolu haqqı. Bu yol Əli yoludur. Niyə? Çünki Əleyhissalamın getdiyi yol düz yoldur. Allah bizi bu düz yolda sabit qədəm eləsin. Allah ölkəmizi qorusun, xalqımızı qorusun, millətimizi qorusun, dövlətimizi qorusun. Bu xalq üçün, bu millət üçün, bu dövlət üçün kim Allah rızası üçün çalışır, Allah Taala onları qorusun. Allah Taala üç rəngli bayrağımızı uca eləsin. Allah Taala bu xalqın, bu millətin, bu məmləkətin, düşmənlərin məhfi nabud eləsin. Yer üzərində hər yerdə ki, zalim var, zülmkər var, fitnə fəsad törədən var, fisq-ı füzur törədən var, müharibələr edən var. Allah Taala onları da məhfi nabud eləsin inşallah. Allah Taala haqqı, ədaləti, nuru yer üzərində bərqərar eləsin. Ağamız, sərvərimiz, İmam Zaman Ağanın zuhurunu təcil eləsin inşallah. Allahdan istəyimiz, arzumuz bu olsun ki, Allah bu mövludu bizə mübarək eləsin inşallah. Allah dünya və ahirət bizi Həzrət Əli əleyhissalamdan ayrı salmasın inşallah. Əhl-i Beytdən, Qurandan ayrı salmasın inşallah. Allah Taala övladlarımızı İslam əxlaqında əxlaqlanan övladlardan qərar versin. Allah Taala sizin də dualarınızı qəbul eləsin. Allah Taala sizləri hifz eləsin. Sizləri bu məcdə, bu cəmaata, bura çox görməsin inşallah. Sizin kimi ibadət, itaat edən möminlərin sayını artıq eləsin. Yaxınlarımızda, əzizlərimizdə, doğmalarımızda hidayət olmayanlar var. Allah Taala tezliklə onları da hidayət eləsin inşallah. Bismillahirrahmanirrahim. İnna ataynakal kawthar fasalli rabbika wanhar inna shaniyaka wal abtar. Sadaqallahu alazim.